Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 3 otaqlı mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Mənzilin qonaq otağıdır. Mənzil Köhnə bazarın yanında yerləşir. On 16 mərtəbəli binanın ikinci mərtəbəsidir. Qazlı kupçalı binadır, yaşayışlı binadır. Mənzil qanuni 3 otaqdır. Mənzilin yataq otağı yerləşir. Mənzilin sanitar qovşağıdır. Sanitar qovşaqları ayrı-ayrıdır. İkinci otaqdır. Bu otaqdan da balkona çıxış var. Kiçik balkonu var. Mənzilin mətbəxidir. Mətbəxdən də balkona çıxış var. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıda qeyd olunan nömrədə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.